Əvvəlcə Elçin Quliyev səhv eləmirəmsə, ardınca da prokurorluq açıqlama yayır. Heç bir kənar müdaxilə olmuyordu. Birincisi, sizdən soruşan var idi, kənar müdaxilə olub ya olmuyordu. Qəzaya uğramış uçuş aparatının qara qutusu yoxlanmamış, hər hansı yan təsiri inkar etmək yol verilməzdir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert Ərastun Oruclu deyib. Ekspert həmçinin bildirib ki, Sərhəd Xidmətinin rəisi Elçin Quliyevin mətbuata verdiyi açıqlama onun səlahiyyətlərindən kənardır. O, bu cür açıqlamaların yalnız istintaq orqanlarının lazımi yoxlanışlar aparıldıqdan sonra verə biləcəyini deyib. 2500 metr yüksəklikdən düşən bir helikopterin içində sağ adam qala bilərmi deyə Ərastun Oruclu əlavə edib. İkincisi, Elçin Quliyev səlahiyyətli şəxs deyil belə açıqlama verməkdə. Nə olsun söhbət onun rəisi olduğu xidmətin hərbiçilərindən və helikopterindən gedir. Bunu ancaq istintaq orqanı eləyə bilər. Paralelə diqqət yetirin. Burada Elçin Quliyev, orada Əli Həsənov. Orada Eldar Mahmudov. Üç hadisə arasında paralel. Yəni, bax, bütün bu şeylər müammalar yaradır, müammalar doğurur. Və prokurorluq deyir ki, yoxlanılmamış məlumat yayanlar haqqında tədbir görüləcəkdir. Baş prokurorluq və ümumiyyətlə Azərbaycanda prokurorluq orqanları o qədər kirkəbə batıb ki, bax, bu açıqlamanı da ora qoşurlar öz əməllərini örtbasdır eləmək üçün. Cəmiyyəti təhdid edirlər. İndi mən deyim, prokurorluq qara qutular araşdırılmadan elə bir açıqlama verməklə ki, heç bir kənar müdaxilə olmayıbdı, elə ən böyük yoxlanılmamış məlumatı özü yayıbdı. Və belə bir yayılan material, belə bir məlumat baş prokurorun şəxsi iştirakı olmadan, göstəriş olmadan yayıla bilməzdir. İndi sual olunur, kimdir yoxlanılmamış məlumat yayan? Uçuş aparatlarının qara qutusu müayinə olunmamış, onlar deşifrə olunmamış, heç vaxt belə məlumatlar yayılmamalıdır. Yaxşı, müəyyən maddə ilə uçuş qaydalarını pozma və s. cinayət işi açılıb, bunu anladıq. O maddə elə bir şeydir ki, sonra dəyişə edilər istintaq prosesində. Amma deyir ki, 2500 metr yüksəklikdən helikopter düşübdür. Düşüb. 2500 metr yüksəklikdən düşən helikopterdən sağ adam çıxa bilər Rüfət bəy. Bu nonsensdir. Bu yalandır. Bu o qədər səriştəsiz, savadsız yalandır ki. 7-ci sinif, 8-ci sinifin fizikasını bilən uşaq o helikopterin, o çəkidə maşının hansı təcillə, hansı sürətlə yerin səthinə yanaşdığını hesablaya bilər ki, ondan heç bir parça da qalmayacaq. O helikopter çox yüksək ehtimalla, hansısa navigasiya və ya digər cihazların yanlış göstəriciləri üzündən yerə çırpılıbdır. Yəni, tutalım ki, yüksəkliyi göstərən cihaz var. O cihaz yanlış göstərəndə, məsələn, 2000 metrəni 200 metrə göstərəndə təbii ki, pilot manevrləri 2000 metrə uyğun hesablayır. Və burada da gəlir, qəza baş verir. Bu, texniki səbəblərdən ola bilər. Bu, radioelektron müdaxilə səbəblərindən ola bilər. Radioelektron müdaxilə səbəbləri də texniki səbəblər də yalnız və yalnız ikinci qara qutunun, yəni iki qara qutu olur. Biri danışıqları qeyd alır, ikincisi bortda olan cihazların fəaliyyətini qeyd alır. Yəni, bütün o navigasiya, yüksəklik göstərən, sürət, küləyin istiqamətini ölçən və s. cihazların və o cümlədən də helikopterin və uçuş aparatının texniki vəziyyətini əks etdirən cihazların göstəricilərini qeyd alır. Bunlar deşifrə olmadan bu açıqlamanı necə vermək olar? İndi mən bir balaca bu işdən məlumatı olan
adam kimi. Çünki mən Rəşad Atakişiyevin, mərhum Rəşad Atakişiyevin təyyarəsi vurulanda, bir daha deyirəm, vurulanda o işi araşdırdım və o işi araşdıranda bax, bütün bu məsələlərlə bağlı çox ciddi mütəxəssislərlə ünsiyyətdə oldum, sağ olsunlar. Təkcə Azərbaycandan yox, xarici ölkələrdən də. Mənə çox köməklik göstərdilər. İndi mən sual verirəm ki, qara qutular deşifrə olunmamış, bax, bu cür açıqlama verməyin özü yoxlanılmamış məlumat yaymaq deyilmi? Kim yayır bunu? Dövlət Sərhəd Xidmətinin rəhbəri və prokurorluq. Yaxşı. Bəli, və hədəlir prokurorluq. Kimi hədəlir? Güya prokurorluq indiyəcən şərləməyib, tutmayıb, insanları işkəncə verməyib. Nə dəyişib ki? Hədə ilə nə dəyişir? Yəni, buradan belə qənaətə gəlmək olur ki, işi araşdırmaqda maraqlı deyirlər. Onu hansısa texniki səbəbə yazacaqlar. Həmin səbəb əsas gətirilər. Hansısa yenə kimsəsiz bir adam, nə bilim, hansısa bir mexanik və yaxud hansısa bir dispetçer həbs olunacaq, mühakimə olunacaq və qəzanın səbəbkarları kimi onlar göstəriləcək. Mən ümid edirəm ki, belə olmasın, arzu edirəm ki, belə olmasın, amma mən əmin deyiləm ki, belə olmayacaqdır. Çünki Afiyəddin Cəlilovla Şəmsi Rəhimovun 1994-cü ildəki qətlindən tutmuş ta bugünəcən biz bütün günahkarların şərlənərək mühakimə olunmasının şahidi olmuşuq. Və yaxud hansısa texniki səbəblərə yazılmasının şahidi olmuşuq.